Həmin gün mənim bir gözüm sevindi, bir gözüm ağladı. Bunu Xoşqədəm Hidayət qızı öz verilişində deyib. Aparıcı ad çəkmədən 3 il öncə Zəfər günündə ona pislik edən insana səslənib. Zəfər günü oyun qurub məni efirə çıxmağa qoymadılar. Onu heç vaxt bağışlamaram. Nə olursa olsun. Həmin gün mənim bir gözüm sevindi, bir gözüm ağladı. Mən vaxtilə ermənilərin törətdiyi vəhşilikləri gözümlə görmüşəm. O ağır günlər heç vaxt yadımdan çıxmır. Atam səngərdə kəndi qoruyurdu. Üzünü görmürdük. Gecə gündüz növbə çəkirdilər. Ona görə də deyirəm, səni o dünyada da bağışlamayacağam. Bunu bil.